Sumqayıt Texnologiyalar Parkı IMMC baş vermiş partlayışla bağlı rəsmi açıqlama yayıb. Milli AZ bildirir ki, açıqlamada bildirilib ki, 9 noyabr 2021-ci il tarixində gecə saatlarında Sumqayıtda şirkətlər qrupunun tələmə şirkəti olan Sipah MMC-də partlayış hadisəsi baş verib. Hadisə baş verən zaman ərazidə 3 metal əritmə işçisi olub. Yoxlanış üçün tibb məntəqəsinə yönləndirilən əməkdaşların sağlamlığına ziyan dəymədiyi, səhhətlərinin yerində olduğu müəyyən olunub. Əmək qabiliyyəti yerində olan hər üç əməkdaş iş fəaliyyətini fasiləsiz davam etdirəcəklər. İlkin araşdırmalar göstərir ki, hadisə zamanı texnoloji proses təlimatı uyğun aparılıb, həmçinin avadanlıqlar saz vəziyyətdə olub. Hadisə ərimə prosesində metal tullantıların arasında və ya içərisində olan yad cisimlərin səbəb olduğu ehtimal olunur. Belə ki, ərimə prosesi zamanı müxtəlif bərk və ya maye halında olan kimyəvi maddələrin bir-biri ilə reaksiya girməsinin nəticəsində yaranan təzyiqli qaz partlayışa səbəb olub. Partlayış yanğına və avadanlığın sıradan çıxmasına səbəb olmasa da, güclü səsə və hava dalğasına səbəb olub. Qeyd edək ki, şirkətlər qrupu üçün əməyin mühafizəsi və ətraf mühitin qorunması prioritet məsələdir. Bunun üçün şirkətdə ən müasir avadanlıqlar quraşdırılıb, texniki proseslər əməkdaşların sağlamlığını maksimum qoruyacaq formada tərtib olunur. Bütün bunlar ətraf mühit idarə etmə və əməyin sağlamlığının və təhlükəsizliyinin qiymətləndirilməsi sisteminin beynəlxalq standartlarını nəzərdə tutan ISO 18001 sertifikatı ilə təsdiqlənib deyə şirkətdən bildirilib. Xatırladaq ki, dünən Sumqayıtda partlayışın baş verdiyi barədə yerli kütləvi məlumatlar yayılmışdı.